Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. İyun 18-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bir qaza verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 18-20 dərəcə isti, gündüz 25-28 dərəcə isti olacaq. Bakıda gecə 18-20 dərəcə isti, gündüz 26-28 dərəcə isti olacaq. Azərbaycan rayonlarında bəzi yerlərində şimşək çıxacağı, arabir yağış yağacağı gözlənilir. Gündüz əksər rayonlarında qısa müddətdə fasilə olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 16-20 dərəcə isti, gündüz 30-35 dərəcə isti olacaq.